Azərbaycan Prezidentinin tapşırığına əsasən asan xidmət mərkəzlərinin təsis edilmədiyi regionlardakı əhaliyə xidmətlərin çatdırılması və mərkəzlərə gəlmədən vətəndaşların xidmətlərdən yararlanmalarının təmin edilməsi üçün zəruri müasir texnoloji avadanlıqlarla təchiz edilən avtobuslar səyyar formada regionlarda əhaliyə xidmət göstərməkdə davam edir. Bu il mayın 27-sindən iyunun 8-inə kimi Yevlax rayonunun 122 mindən artıq sakini səyyar asan xidmətdən Yevlax şəhərində yararlana biləcəklər. Səyyar şəkildə göstərilən xidmətlər Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət Torpaq və Xərdə Cəmiyyə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunur. Sevinç İskəndərova, Hümmət Məmmədov, Azərtac.